Elə ki, dəst namaza başlayırsan, üzvükü yuyursan, bunu düşün ki, bu üzdən nə günahlar eləmişsən? Gözün harama baxıb, bəli, baxıb. Bu üzündən ki, günahlar eləmişsən, sanki üzvə suyu vuranda nə yarabbəl aləmin, nə günahlar ki eləmişdim, bu gözümdən tutaq ki. Elə ola bağışda, səhv eləmişəm, bilməmişəm. Ondan sonra buyurdu ki, gəldin çatdın əllərini yumağa, nə yarabbəl aləmin, bu əllərlə ki, günahlar eləmişdim. Məhrəm əlinə deyilməyib əlim, bana məhrəm əlinə deyibsə Allah uzaq eləsin, Allah bağışda məni. Ya məsələn, bir məzlumun üzünə müsillə vurubsa, Allah bağışda bu əlinə etdiyim günahları. Yaxşı. Ondan sonra deyil, gəldi çatdım məhsə, başı ol məhsə çəkəndə, deyil, fikirləş ki, nə qədər boş-boş arzular keçirmişsən, pis xəyallar. İnsan günahı çöldə eləməmişdən qabaq birinci burada edir. Plan burada cızılır, zəhində cızılır. Planı burada töküb. Məhsi çəkəndə nə Allah, nə keçirmişdim zəhinimdə günahlar, sənə and verirəm ki, mən bağışda. O zəhnimdə keçən o pis xəyallar, pis düşüncələr. Hamısına görə səndən zürxaqlıq edirəm. Gəldin, çatdın ayaqlarıma, məhz çəkəndə nə Allah, bu ayaqlarımdan ki, haram yerlərə getmişəm, mənin inə, sən əffinə, sən bağışda, sən əffiniyən Allahsan.